Sosial bağlar layihəsinin ikinci mərhələsinə başlanılıb. Bu məqsədlə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyi arasında özünü məşğulluq proqramının icrası sayəsində əməkdaşlığın davam etdirilməsinə dair memorandum imzalanıb. Sosial bağlar layihəsi üzrə ötən il 41 rayonda həssas qrupları əhatə edən 125 ailə üçün intensiv meyvə bağları, tərəvəz və bostançılıq təsərrüfatları yaradılıb. Bu fikri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev sosial bağlar layihəsi çərçivəsində görülən işlərdən danışarkən qeyd etdi. Ailələr üçün 20 hektardan çox bahar verməyən ərazi təmizlənmiş, 116 hektar torpaq sahəsi şumlanaraq əkin üçün hazır vəziyyətə gətirilmiş, torpağın xüsusiyyətindən, rayonun iqlimindən asılı olaraq 90 minə yaxın müxtəlif məhsullar meyvə tingi əkilmiş, sahələrə müasir damlama, suvarma sistemləri quraşdırılmış, agrotexniki qulluq, məsləhət xidmətlərinin göstərilməsi təmin edilib. Layihənin artıq ikinci mərhələsi başlanılıb. Qeyd edildi ki, yeni mərhələdə bu il daha 250 az təminatlı ailə üçün bağ və bostançılıq təsərrüfatları yaradılacaq. Bununla onların kiçik sahibkarlığa çıxışı dəstəklənəcək. Həmçinin qeyri-neft sektorunun mühüm sahəsi olan kənd təsərrüfatının inkişafına əlavə dəstək göstəriləcək. Regional İnkişaf İctimai Birliyinin sədri Məhəmməd Abdullayev, Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın rəhbərliyi ilə fondun icra etdiyi layihələrin ölkəmizin inkişafı proseslərinə ardıcıl dəstək olduğunu bildirdi. O, bu layihələrin bir istiqamətinin də sosial cəhətdən həssas qrupların müdafiəsinin yaxşılaşdırılması tədbirlərinə dəstək məqsədi daşıdığını vurğuladı. Sosial bağlar layihəsinin birinci mərhələsinin iştirakçıları isə bu layihənin onların öz bağ təsərrüfatlarını qurmalarına, özünə məşğulluqlarına, kiçik sahibkarlığa çıxış imkanlarına yiyələnmələrinə səbəb olduğunu diqqətə çatdırdılar. Sonda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyi arasında özünə məşğulluq proqramının icrası sahəsində əməkdaşlığın davam etdirilməsinə dair memorandum imzalandı. Rüfət Nadirli, İlham Abbasov, İTV Xəbər.